əhalinin etibarlı sosial müdafiəsinin təmin edilməsi məqsədi ilə görülən işlər davam etdiriləcək və genişləndiriləcəkdir. Dolanmaq deməzdim, sürünürsən. Sürünürük. Sürünmək yox, yaşamaq istəyirik. Dövrün sonuna ölkədə adam başına düşən ödəyimin həcmi 2 dəfə artaraq 13 min ABŞ dollarına çatılacaqdır. Mən 300 manatdan yola verim, kommunala verim, marşruta verim. Nəyə mən xərcləyim? Belə çıxır ki, mən öz əlimlə imza atım ki, mən kölə olmaq istəyirəm. Mən kölə olmaq istəmirəm, mən bu ölkədə vətəndaş olmaq istəyirəm. Statistika ilə yox, reallıqda yaxşı yaşamaq istəyirəm. Reallaşdırılacaq tədbirlər nəticəsində sığorta pensiya sistemi daha da təkmilləşdiriləcək. Pensiya da verilir, pensiya əgər artırsa, nədir bunun çox artır? Yaşlı vaxtımızda işləməyə məcbur qalmadan yaşamaq istəyirik. Hər bir uşağın yaşamaq, normal şəraitdə fiziki, əqli və mənəvi cəhətdən inkişaf etmək hüququ vardır. Ay, məqni aldılar. Dində gedən gətirsinlər, ciblərinə pul girir, mən çıxıb bu boşu uşaq böyütmüşəm. Mən alimentimi ala bilmirəm, 10 minlərlə yuxarı aliment, uşaqlarıma da baxa bilmirəm. Uşaqlarımızın ehtiyaclarını qarşılayaraq yaşamaq istəyirik. Hər kəsin şəxsi toxunulmazlıq hüququ vardır. Hər kəsin şəxsi və ailə həyatına qanunsuz müdaxilədən müdafiə hüququ vardır. Mənə təhdid edirlər ki, Məhəmməd yanmasa bunu yayacaq. Telegramını da yayacaq da. Siyasi qisas aləti olmadan yaşamaq istəyirik. Məktəblərin tikintisi və əsaslı təmiri sahəsində həyata keçirilən işlər davam etdiriləcək. Bu problemlər mən üzə çıxartdım. Əslində, bunu çoxdan üzə çıxmalı idi. Hər dəfə deyirdim, susdururdular. Hədə qorxular gəlirdi mənə. Səsimizi ucaldanda hədə qorxuya məruz qalmadan yaşamaq istəyirik. Bu konvensiyada təsbit olunmuş hüquq və azadlıqlardan istifadə ayrı seçkilik olmadan təmin olunmalıdır. Hər an qorxu çıxır, əsirəməyə gəlib öldürəcəklər. Oxumuşam, nə sənə verirsən, nə bir şey verirsən, işləyəmirəm. Biri qanun, mənim qazanım. Orientasiya və gender kimliyimizə görə sorğulanmadığımız ölkədə yaşamaq istəyirik. Ümumi təhsilin əlçatanlığı, bütün şagirdlər üçün bərabər təhsil şəraitinin yaradılması və onların təhsil hüququnun təmin edilməsi dövlətin siyasətinin əsas prinsipidir. Dövrün sinifdə kimi ərlə oxuyurdu, tərif alməsi davam edin. Onu çoğra bir imkanım olmadı. Oturtmağa. Təhsilin hamı üçün əlçatan olduğu ölkədə yaşamaq istəyirik. Yaşamaq istəyirik.